Vətən fədailərinin hüquqlarının müdafiəsi İctimai Birliyi prezident seçkilərinin təbliğatını davam etdirir. İctimai Birlik üzvləri bugün Suraxanı sakinləri ilə görüşüb, marifləndirici müzakirələr aparılıb. Tədbir rayon ərazisindəki ümumi liderin məzarının ziyarət olunması ilə başa çatıb. Toplantımızın səbəbi 7 fevral 2024-cü il Azərbaycan Respublikasında prezident seçkilərinə görə toplantını keçirmişik və toplantımızı keçirmək məqsədimiz var ki, biz qazilər, veteranlar olaraq daima dövlətimizin, dövlətçiliyimizin, ordumuzun, əskərlərimizin, zabitlərimizin və Müzəffər Ali Başkomandanımız, Prezidentimiz Cənab İlham Heydaroğlu Əliyevi daima yanındayıq, Prezidentimizi dəstəkləyirik və 7 fevral 2024-cü ildə prezident seçkilərində Suraxanı rayonunda olan bütün qazi veteranlarımız, hər birimiz, Prezidentimiz Müzəffər Ali Başkomandanımız olan İlham Heydaroğlu Əliyevə səs verəcəyik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Azərbaycan Respublikasında Azərbaycan vətəndaşı olan bütün qazilərimizə, veteranlarımıza, yəqin ki, hər kəs bilir, hər kəs də belə deyim, diqqətindədir, nəzərindədir. 44 gün vətən müharibəsində 30 il işğalda olan Qarabağ torpaqlarımızı Ali Başkomandanımızın başda olmaqla, Ali Başkomandanımızın dəmir yumruğunun gücünə, ordumuzun, əskərlərimizin, zabitlərimizin gücünə, şəhidlərimizin, qazilərimizin, veteranlarımızın canı qanı bahasına 44 gün müddətinə İşğaldan azad edildi bütün torpaqlarımız. Hətta Azərbaycan ordusunun gücünü görən nankör düşmənlərimiz başqa rayonlarımızı, işğalda olmuş rayonlarımızı, bir neçə rayonlarımızı döyüşsüz, müharibəsiz, itkisiz geri qaytardı bizlərə. Bu onun nəticəsidir ki, Ali Başkomandanımız İlham Əliyev cənabları öz dəmir yumruğunu göstərdi mənfur düşmənlərimizə. Azərbaycan xalqının döyüşkənliyini, iradəsini, torpaqlarını sevdiyini, istəyini, bu dövlətə daima, dövlətdə yaşamağını, prezidentimizə sadiq olmağını hər birini ortaya qoydu, dəmir yumruğu vuraraq. Allah Ali Başkomandanımızın canını sağ eləsin. Mən bir daha bütün qazilərimizə, veteranlarımıza müraciət edirəm. 7 fevral 2024-cü ildə İlham Heydaroğlu Əliyevə səs verək. Qardaşlar, hər birinizdən xahiş edirəm. Çünki o bizim müzəffər xalqımızın, müzəffər ordumuzun Ali Başkomandanıdır. Müzəffər dövlətimizin, müasir Azərbaycan dövlətimizin, müzəffər ordumuzun təməlini qoymuş dahi bir şəxsiyyətdir, dahi liderimizdir. Allahdan ulu öndərimizə rəhmət diləyirik. Allah məkanın cənnət eləsin. Amin inşallah. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır.